Xəzər bilirsiniz ki, çox belə dalğalı gəl, dənizdir. Bir var sən gedirsən bir sərnişin kimi, bir də var sən onu işləyirsən. Oldu belə bir şey bir iki dəfə. Qorxdum da, sonra fikrim də vardı, dedim çıxayım da, belə şey ola bilməz. Ancaq qaldım. Çəkir, dəniz adamı çəkir. Mən 1947-ci ildə 16 noyabr ayında Bakı şəhərində anadan olmuşam, dənizçilər ailəsində. Ata tərəfim, ana tərəfim dənizçidirlər. Mənim qardaşımın adına da gəmi var, deməli kapitan Ağaşı. 1960-cı ildə dəniz məktəbinə, indiki akademiyaya daxil oldu. 6 il orada okuyandan sonra, bu vaxtdan hələ işlədim, 2007-ci ilə cəhəm pensiyaya çıxanacağım. Kapitan köməkçisi olmuşam, misalsın üçüncü köməkçi, ikinci köməkçi, baş köməkçi olmuşam, sonra kapitan. Kapitan haradasa bir 28 ildən belə bir vaxt var işləmişəm. Dənizçi olmaq da oradan gəldi ki, mənə həmişə maraqlandırıb ki, bu boyda gəmi necə suda dayanır. Çox maraqlı olub. Amma fikrim elə oydu. Ayrı yerdə gedmək, oxumaq, eləmək, mənim heç ağlıma da gəlmədi. Praktikə gedəndə tankerlərdə də işləmişəm, matros kimi, 4-cü kursda. Ondan sonra işləmişəm quru yük gəmilərində. Saatlı, Sabirabad vardı, sonra Yangi Yül vardı, Babeli-Bevli gəmilərdə işləmişəm. Yəni, bir də paromda. Paromda işləmişəm Sovetski Azərbaycan. Orada işte üçüncü köməkçiydim. Orada da kapitan oldum mənə. Azov dənizində olub. Gəmimiz gəldi, batdı körpüdə. Yaxşı ki, körpüdə batdı. Amma bizi deşmişdi buzlar. Buzlar deşmişdi bizi. Bir də gördük ki, gəmi dolur. Çıxdım yuxarı, götürdüm turuqdan 16-cı kanalda. Çağırdım, dedim gəmi batır. Dedi, onu da gözləyin, biz görək, danışaq görək neyini. Bu kişilə götürdülər bizi. Düz 12 saata gəldik, çatdıq. Deməli, Qafqaz portuna. Hamısı sağ salamət gəlib. İndi də çəkirəm. Yəni, o belə şeydir ki, onsuz qalmaq olmur. Darıxıram, dəniz üçün darıxıram. Çox darıxıram dəniz üçün.